Xanım Fatimə Zəhranın zamanının əsas xüsusiyyəti bu idi ki, cəmaat hikmətdən məhrum idi. Cəmaat əməl eləyirdi. Yaxşılıqlar da bilirdi, pisliklər də bilirdi. İbadətlər də eləyirdilər, haramlardan da çəkinirdilər. Hətta bəzən lap tünd gedirdilər. Hətta halalı da haram eləyirdilər. Müstəhəb namazları cəmaatla qılırdılar. Lap bərk gedən dindar idilər. Amma hikmətsiz cəmiyyət idi, bəsirətsiz cəmiyyət idi. Nəyi, harda, necə eləməyi bilmirdi. Həzrət Zəhranı şəhadətə çatdıran cəmiyyətin dindar olmamağı deyildi, cəmiyyətin hikmətsiz olmağı idi. Nə olub edirlər? Həzrət Zəhraya belə deyirlər. Bir şey deyildi, oldu da, niyə görə belə narahatsız? İndi düzdür, əli daha layiq idi. İndi də olmadı da, siz də çox, niyə bu qədər narahatsız? Bu sözləri bu idi, bu öldürürdü Həzrət Zəhranı.